Bakı, Aktau və Samsun limanlarının qardaşlaşmasından sonra onların rəhbərlərinin sayıcə ikinci toplantısı Bakıda baş tutub. Görüşə hər üç ölkənin rəsmi şəxsləri də qatılıb. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının baş direktoru Talih Ziyadov qeyd edib ki, yaxın vaxtlarda qardaşlaşmış limanların siyasi genişlənə, bura yeni üzvlər qoşula bilər. İştirakçıların əsas diqqət yetirdiyi məsələlərdən biri yenidən canlandırılan İpək yolu marşrutunda Türk dövlətlərinin mövqeyini gücləndirməkdir. Bu məsələ ötən həftə Çində keçirilən Bir yol, bir kəmər təşəbbüsünə həsr olunan toplantıda da dünya liderlərinin müzakirə mövzusu olub. Talih Ziyadov bildirib ki, Azərbaycanın yeni İpək yolu konsepsiyası daha sərfəli imkanlar təklif edəcək. Məsələn, Azərbaycandan keçən yüklər Ələtdə yaradılacaq azad ticarət zonasında açıla, müəyyən emal prosesindən keçib yenidən ixrac oluna bilər. Orta xətt üzrə, yəni Trans-Xəzər marşrutu üzrə yerləşən bütün limanlar, Və eyni zamanda bu limanları birləşdirən bütün infrastruktur böyük əhəmiyyət kəsb edir. Biz fikirləşirik ki, bu toplantıda iştirak edən bütün bir limanlar və gələcəkdə bunların sayını artırmaqla bir-biri ilə əlaqələrini daha da sıxlaşdırmaq, daha yaxından əməkdaşlıq edərək Avropa ilə Asiyanı daha yaxınlaşdırmaq, birləşdirməkdir əsas məqsəd. Həqiqətən, şu an rəqamlara baxdığımız zaman hal-hazırda Çin ile Avrupa arasındaki kargo ticaretinin değeri 600 milyar dolar civarında. 2020'ye kadar ise bu rakam 800 milyar dolar civarında çıkacak. Artan ticari ilişkiler, artan kargo taşımacılığı demek. Bu anlamda Çin'den başlayıp bizim üye devletlerimiz Kırgızistan ve Kazakistan, Hazar, Kırgızistan ve Kazakistan'dan gelen malların Hazar üzerinden, Türkiye üzerinden dünya piyasasına, Avrupa piyasalarına taşınması çok önemli. Biz yaxın 5-10 il ərzində bu marşrutda yük daşımaların 3 qat artmasını gözləyirik. Bu məqsədlə biz Qazaxıstanda hazırlıqlar görürük. İşlər gedir. Aktau limanının imkanlarını demək olar ki, 1,5 dəfə artırmışıq. Ötən il isə yeni dərin sulu Kurik limanının birinci mərhələsini tamamladıq. Как вы знаете, в прошлом году мы завершили первый этап строительства нового порта Курук, глубоководного порта. Görüşdə çıxış edən Azərbaycanın Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə bildirib ki, Azərbaycanın iqtisadi mövqeyi, tranzit potensialı ölkəni qlobal mərkəzə çevirib. Türk dilli dövlətlərin həyata keçirdiyi nəqliyyat layihələri də olduqca önəmlidir. Azərbaycanda Xəzərdə iri logistika mərkəzi olacaq, liman ərazisində yaradılacaq azad ticarət zonası da bu işlərin bir tərkib hissəsidir.